Naxçıvanda narkotikin təsir altında avtomobil idarə edən şəxs saxlanılıb. Naxçıvan Şəhər Polis İdarəsinin Dövlət Yol Polisi Bölməsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər zamanı narkotik vasitənin təsir altında nəqliyyat vasitəsini idarə edən sürücü saxlanılıb. Naxçıvan şəhəri ərazisində hərəkətdə olan Ford markalı avtomobilin sürücüsünə qayda pozuntusuna yol verdiyi üçün saxla işarəsi verilib. Həmin nəqliyyat vasitəsini idarə edən Murad Cəfərəliyevin narkotik vasitə qəbul etməsinə dair şübhələr olduğundan tibbi müayinədən keçirilməsi təmin olunub. Müayinənin nəticəsinə əsasən Murad Cəfərəliyevin narkotik vasitə olan metamfetamin istifadə etdiyi məlum olub. Həmin şəxs barəsində qanunvericiliyə uyğun olaraq protokol tərtib edilib və toplanmış materiallar hüquqi qiymət verilməsi üçün Naxçıvan Şəhər Məhkəməsinə göndərilib.